Dəyərli izləyicilərimiz, təqdim edəcəyim ev Abşeron rayonu Məmmədli qəsəbəsindədir. Yola heç 100 metr məsafədə deyil. Tam asfalt yolun üstündədir də, təzə yola gedən yolda. Belə deyək, Sibrizə gedən yoldadır. Sot yarımda 2 mərtəbə, 4 otaqlı monolit beton həyət evidir. Bir maşınlıq həyəti var. Həyətində manqalxanası açıq, belə deyək, əl yumaq üçün rakvinası. Ora kombinin yerləşdiyi yerdir, qablaşdırılıb da. Kombi, radiator qoyulub. Birinci mərtəbə strip oldu, kollektor sistemi ilə çəkilib. Yuxarıda da radiatorlar qoyulub ki, evin içərisi ilə tanış olmağa. Evimizin geniş birinci mərtəbəsidir. Yerə keramika, mərmər, qranit döşənibdir, isti poldur. Yəni təkrar edirəm, kollektor sistemidir. Aşağıda mətbəxidir. Mətbəx mebeli var. Qazı, aspiratoru, özə gözü bahalı aspiratordur. Moykası da qoyulubdur. Səliqəli, tərtəmiz, özə bir mətbəxdə də 2 dənə pəncərə var. Hər tərəfi işıq görən otaqları var. Sanitar qovşağı sanuzeldir, aksesuarı, moydadır, hər bir şey qoyulub, isti poldur. Bu evi alan sahibi sadəcə öz əşyalarını götürüb gəlsin, köçsün evə. Geniş qonaq otağı. Aşağıda bir qonaq otağı, mətbəxdir, qalan otaqlar yuxarıdadır, getdik yuxarıya. Mərtəbə arası monolit betondur, dairəvi qoşadaş, kolonu, kəməri, hər bir şey qaydasındadır. Bu da bir yataq otağıdır, kiçik balkona açılır qapısı. Növbəti yataq otağı. Ümumilikdə 4 otaqdan ibarətdir. 3 yataq otağı yuxarıda, bir qonaq mətbəx aşağıdadır. Növbəti yataq otağı. Bura qarderob otağı kimi. Qarderob kimdə sanitar qovşağı sanuzel demək olar. Hə, yer qoyulub. Sanitar qovşağı sanuzelidir. İkinci mərtəbənin. Asma tavan istipoldur, moydadır, aksesuarlar, hər bir şey qoyulub. Yenə təkrar edirəm, bu evdə hər bir şey nəzərə alınıb qoyulubdur. Qiyməti 150 min manatdır, start qiymət olaraq göstərilir. Real müştəriyə endirim olacaq. Videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.